adı bu? Asasen. Diyeşi Cavit Qurbanovun əmridir. De burada adı da yazılıb. Buyurun, baxabilirsiniz. Qol yox, pesat yox. Diyeşi 120 nəfər ailəni, işçini, hamını işdən çıxarmaq istəyir. Xaçmaz rayonu Çarxı kəndinin bir sayılı ixtisaslaşdırılmış dəmir yolunun işçiləri işdən çıxarılmalarına etiraz olaraq Xaçmaz rayonu icra başçısının qəbuluna gəliblər. 120 nəfər işçiyə göstərilən sənədə görə Cavid Qurbanov səbəbsiz yerə bu adamların işdən azad olunması əmrini imzalayıb. Ailə var, yaşlı var, biraz cavan var, qadınlar, xanımlarımız var. Yəni bunlar çıxandan sonra necə olacaq bu? Gəlib deyir ki, hamınızın əlində də əmri var. Əmrə əsasən gəlir. Heç o əmir bilinmir, dəqiq əmirdir, yalandandır. Bir dən biz də gəlmişiz sizin yanınıza, bizi qəbul edəsiniz. Bu millət sizə sözün desin. Qardaş, bir dən olar ki, canlı yayımdır. Bir dən izah edin ki, siz kimsiniz və niyə toplaşmışsınız? Ver də, ver bura görə. Biz Çarxı rayon, Çarxı kəndinin bir sayılı dəmir yolu ixtisaslaşdırılmış fəhlələri, işçiləriyik. Burada mexanizatordan tutmuş fəhlələrdən hamı buradadır. Deməli, bizə bu əmri veriblər. Bu əmri əsasən. Deyir ki, Cavid Qurbanovun əmridir. De, burada adı da yazılıb. Buyurun, baxabilirsiniz. Qol yox, pesat yox. Deyir ki, 120 nəfər ailəni, işçini, hamını işdən çıxarmaq istəyir. Biz də gəlmişik icra məmuruna, yəni başçımıza ki, məlumat bildirək ki, 120 nəfər ailə, işsiz, çörəksiz, 3 aydır bizə maaş vermir. Elə adamlar qazını kəsiblər, işığını kəsiblər. Axı, necə olacaq bu? Olmur axı. İndi başçını gözləyək, başçısıyla müəllim bizi... Mən indi bir gecə, mən faiz edirəm. Yəni, iki nəfər, otaqlara mən alışıyım. Mənim üç istəyirəm, burada hamının dəyəri var. Yox, bildirim, eynidir, bu problem eynidir. Problem eynidir, hər həllə başlayıram. Bu problem eynidir, yəni olmasa da gəlmək. İki nəfər, üç nəfər, dəşmiş sayıdır. Dostlar, deməli dəmir yol servis MMC-nin strukturunda bəzi dəyişikliklər eləməsi barədə güya belə bir ortada imzasız, möhürsüz bir kağız var. Sənəd nömrə. Və ona görə də cəmaat, hamısı işçilər etiraz ediblər. Yəni, əmr bundan ibarətdir ki, bütün ştat vahidləri ixtisar olunur. Yəni, dəmir yol müəssisəsinin çarxı sahəsi ləğv olunur. Dəmir yol... Yeni ştat cədvəli, amma orada da heç kəs yoxdur da yəni. Belə bir məsələdir. Cəmaat ona görə yığışıb icra hakimiyyətinin qabağına. Yaşar fondudur. Baba burada yazılıb, baba. Yaşar fondu üçün 38 manat 56 qəpik pul verilib. Mənim maaşım vaxtında verilə gələk ki, mən də müharibədə iştirak edənlər. Yo, bunu sizə necə veriblər? Bu bizim maaşımız cədvəlidir bu. Tutulanlar. Yəni sizin maaşınızdan bu qədər pul tutulub? Bəli, bəli, bir qədər pul tutulub, yaşat pulunu çox. 40 manat baş tutulub. 40 manat, 50 manat tutulanlar var. Aha. Biz ona narazı döyürük, tutulsun, maaşımız tutulsun. Bilək deyil, kim üçün tutulur, nə üçün tutulur. Mənim maaşım vaxtını verə gərək ki, mən o qazilərəm.